Salam şagirdlər, mən Nərin müəllimə. Bu gün sizinlə 8-ci sinfdə növbəti mövzunun izahatını paylaşacağam. Başlayaq dərsə. Şagirdlər, bizə müxtəlif e, şəkillərdə, müxtəlif e, heyvanlar arasında və yaxud müxtəlif canlılar arasında müxtəlif emosiyalar göstərilmişdir. Yəni birinci şəkildə biz şagirdin qəzəbli baxışını, ikinci şəkildə ayının və balasının bir-birinə oxşamasını, üçüncü şəkildə insanın pişik balası ilə oynamasını, dördüncü də isə müxtəlif heyvanların, yəni əslində bizim bədiyyətə yola getmədiyini düşündüyümüz iki heyvanın qarşılıqlı münasibət göstərilmişdir. Yəni dördüncü ən sonuncu şəkildə bədiyyətçi qarşılıqlı münasibət, yəni müsbət də düzdümmü? Yəni itin yanında bir şey balalar var və sığınıblar pişik balalar beləcə itin yanına. Və sərə. Bu hissləri insan, elə de canlılar və yaxud da heyvanlar aləmi yaşayır məhz sinir sistemi vasitəsi ilə. Sinir sistemi həmin bu hisslərin yaranmasına səbəb olan sistemlərdən biridir və ən vacibidir. Bu gün şagirdlər biz başlayacağıq sinir sistemini öyrənməyə ə insanın sinir sistemi və quruluşunu biz sizinlə öyrənəcəyik. Sinir sisteminin işi nədir? Qısaca işindən nəzər salaq şagirdlər. Orqanların işini tənzimlədir. İstər xarici orqan olsun, istər daxili orqan olsun, istənilən sistemin istənilən orqanının işini sinir sistemi tənzimləyir. Yəni məsələ ürəyə gətirsə, ürəyin xarici mühitdən mühitin şəraitinin əsas olaraq məsələn temperaturdan əsas olaraq döyünmə tezliyini siny sistemi təmin edir və yaxud da yenə də havanın təbətin əsli olaraq nəfəsinin tezliyini siny sistemi təmin edir və s. yəni orqanların işini tənzimlədir. Növbəti orqanlar arasında əlaqə yaradır. Yəni bizim öz orqanlarımız arasında əlaqə yaradır. Bunu necə zəhilə bilərik? Məsələn, tənəffüs sistemində və ya həm də biz cərgə iş görən zaman nə baş verir? Bizim əzələlərimiz çox işləyir, çox enerji tələb olunur və bu enerji tələb olunur, tələb olunur deyə oksigen tələbatı artır. Oksigen tələbatı artır deyə bizim artıq tənəffüs tezliyimiz artır. Və yəni bir dəqiqədə 16 tənəffüs etməli insan artıq daha artıq tənəffüs hərəkəti edir. Və tənəffüs hərəkəti zamanı bizim ə, orqanizmamızın qəbul etdiyi oksigeni orqan və toxumalara çatdıran qan damar sisteminin əsas orqanı ürək baş verir daha çox fəaliyyət göstərməyə. Yəni növbədə əsas etdi biz öyrənəcəyik qan damar sistemindəki ürək e, motor rolunu oynayır və qanı daima damarlara qovur. Və o daha tez-tez qovur ki, oksigen orqanlara daha tez çatsın. Növbəti funksiya ətraf mühitlə əlaqə yaradır. Yəni e, belə đi misal göstərə bilərik temperaturun e, dəyişməsi ilə organizm həmsa baş verən dəyişiklikləri hamısını təmin edirsin sistemi. Və sonuncu şagirdlər ailəsinin fəaliyyətini həyata keçirir. Ailəsinin fəaliyyət deyəndə bu məhz insana xas xüsusiyyətlərə nəzər düşür. Məsələn, nəyit, qəşür, düşüncə və s. həmin bunları biz sinir sistemi vasitəsilə yerinə yetiririk. Şagirdlər nəzər salaq canlılarda sinir sisteminin inkişafına Biz bilirik ki, ibtidai heyvanlarda, yəni bir hüceyrəli heyvanlarda qıcıqlanma var. Bunu biz məsələn suya duz kristallı salaraq müşahidə edə bilərik ki, bir hüceyrəli həmin hissədən uzaqlaşır və yaxud da temperaturu artırdıqca onlar artıq həyat fəaliyyətini saxlayıb və sis təhalına keçib və s. və yaxud da qida, suya salmış qidaya doğru irəlləlməsi, bunlar hamısı qıcıqlanmadır və biz bunları gözlə müşahidə edirik. Növbəti ilkin sinir hüceyrəsi əmələ gəlir bağırsaq boşluqlarda. Bağırsaq boşluqların sinir hüceyrələri ulduz şəkillidir, biz öyrənmişik bunu 7-ci sinifdə və ulduz şəkilli hüceyrələr bir-birlə birləşərək sinir çaləfini əmələ gətirir. Yəni hidranın bütün bədənində ulduz şəkilli sinir hüceyrələri var və bütün bədəni tor kimi əhatə edir. Məsələn bunu biz aydın müşahidə edirik gözlə. Hidranın bədəninə iynə ilə toxunduqda hidranın bədəni yığılır, büçülür və çəllək formasını alır. Bu da hidrada qıcıqlanmanın biraz daha yüksə səviyyədə göstərir, çünki burada artıq sinir hüceyrəsi var. Növbəti şaxidlər Qurtlarda, hansı ki yastı qurtlarda sinir sütunları əmələ gəlir. Afiks sinir hüceyrələri birləşərək bədən boyu uzanan sinir sütunlarını əmələ gətirir və sinir sütunları çöndələnlə atmalarla bir-biri ilə əlaqələnir. Yəni burada artıq hidrodatik kimi bütün bədən boyu sinir hüceyrələri yığılır və sinir sütunlarını əmələ gətirir. Biraz daha inçif etmiş heyvanlarda, yəni məsələn, halqavi qurtlarda, buğum ayaqlılarda və s. sinir düyünlərinə mələcədir. Yəni burada sinir hüceyrələri daha sıx toplaşdığı yerlərdə sinir düyünləri əmələ gəlir. Məs həmin sinir düyünlərindən daxili və xarici orqanlara sinirlər gedir. Məsələn biz bilirik ki, həcətlərdə udlaq altı və udlaq üstü sinir düyünləri var yadımızdadırsa, udlaq üstündən gözlərə, bığcıqlara və s. yerəsinə gedir. Udlaq altından ağız orqanlarına sinirlər gedir və s. yəni işini tənzimləyir və şagirdlər bir az daha ali heyvanlarda, yəni onurğalı heyvanlarda artıq baş beyin və onurğa beyni formalaşır. Balıqlarda baş beyin beş şöbədən ön, aralıq, orta, uzunsov beyin və beyincikdən təşkil olunmuşdur. Baş beyin və onurğa beyin var. Baş beyin daha yaxşı inkişaf etmişdir və eyni ilə bu sinir sisteminin quruluşu bütün onurğalı heyvanlarda da gedir. Yəni e, suda qurdu yaşayanlarda, e, sürünənlərdə, quşlarda və məməlilərdə. Hamısında biz öyrənmişik ki, sinir sistemi baş beyinə, onuğa beyinə bölünür. Baş beyin özü də 5 şöbədən ibarətdir. Dərsimiz bu qədər. Şagirdlər, sinistem haqqında qısa məlumat verdim. Növbəti dərslərdə sinistemini daha dərindən biz inşallah öyrənəcəyik. Dərsimiz bu qədər. Evə tapşırıq verilir. Mövzunu öyrənmək, Instagram və ya Facebook səhifəsindən həmin mövzuya uyğun tapşırıqları tapıb işləmək. Mən tapşırıqların izahını qısa zamanda sizinlə paylaşacağam. Kanala abunə olmağı unutmayın. Uğurlar.